AFFA'nın təşkilatçılığı ilə Kəpəz Məşq Mərkəzi və Futbol Akademiyasına media tur təşkil olunub. Tur çərçivəsində Məşq Mərkəzi və Futbol Akademiyasına baxış keçirilib, burada yaradılan şəraitlə tanış olunub. AFFA'nın infrastruktur departamentinin rəhbəri Fuad Cəfərov Məşq Mərkəzi və Futbol Akademiyası haqqında məlumat verib. AFFA'nın baş katibi Sərxan Hacıyev isə bildirib ki, qurum Azərbaycanın regionlarda infrastruktur layihələri həyata keçirməyə çalışır. Bir mənalı şəkildə demək olar ki, sözü gedən baza Azərbaycanda ən böyük futbol bazasıdır və düşünürük ki, sözü gedən baza artıq tam olaraq fəaliyyətə başlayandan sonra Azərbaycan futboluna öz müsbət tövbəsini verəcək. AFFA hər zaman çalışır ki, Azərbaycanın müxtəlif regionlarına infrastruktur layihələrini keçirsin və hər bir regiona bərabər şəkildə yanaşma olsun və bugünkü bu gördüyünüz də bu baza məhz bu layihələrin biridir. FIFA və UEFA'nın maliyyə dəstəyi ilə AFFA tərəfindən inşa olunan Məşq Mərkəzi və Futbol Akademiyası bütün zəruri avadanlıqlarla təchiz edilib. Buranın ərazisində AFFA tərəfindən 2 təbii və 1 süni örtüklü meydança salınıb.